Getdikcə artan köklüyün əsas səbəbləri nələrdir? Bu xəstəlikdirmi? Bariatrik cərrahiyyə köklüyün bir dəfəlik müalicəsidirmi? İcmi Güvən Klinikasının bariatrik və metabolik cərrahı uzman doktor Elşad Rızaev danışacaq. Bariatrik cərrahiyyə köklüyün müalicəsində hal-hazırda ən təsir edici müalicə vasitəsi olaraq qəbul edilir. Hər vaxtınız xeyir olsun. Hər zamanki kimi verilişimizə Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Uzman doktor Elşad Rızaev, bariatrik metabolik cərrah. 2003-cü ildə Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsinə daxil olaraq 2009-cu ildə həmin fakültəni əla qiymətlərlə bitirib. 2010-cu ildə Türkiyə Cumhuriyyəti Ali İmtihan Komissiyası tərəfindən keçirilən tıbda uzmanlıq sınavı imtihanında yüksək nəticə əldə edərək İstanbul Universiteti Cərrah-Paşa Tibb Fakültəsinin Ümumi Cərrahiyyə kafedrasına daxil olub. 2011-2016-cı illərdə həmin kafedrada uzmanlıq təhsilini tamamlayıb. Bu müddət ərzində Ümumi Cərrahiyyə ixtisası üzrə 3000-ə yaxın əməliyyatda iştirak edib. 2016-2018-ci illərdə İstanbul Universiteti Cərrah-Paşa Tibb Fakültəsi və Fırat Universiteti Tibb Fakültəsində bariatrik və metabolik cərrahiyyə üzrə üst ixtisas proqramı şəklində ixtisaslaşma keçib. Bu üst ixtisaslaşma müddəti ərzində bariatrik və metabolik cərrahiyyə üzrə 900 əməliyyat, 4 elmi iş təcrübəsi əldə edib, 15-ə yaxın beynəlxalq kurs və konferanslara məruzəçi və iştirakçı olaraq qatılıb. Üzv olduğu cəmiyyətlər: Dünya Obezitə və Metabolik Cərrahlar Federasiyası, Türk Obezitə Cərrahiyyəsi Cəmiyyəti, Türk Cərrahiyyəsi Cəmiyyəti. Bugünkü verilişimizdə bariatrik əməliyyatlar haqqında danışacağıq. Son vaxtlar çox geniş tətbiq olunan bu əməliyyat haqqında danışacağıq və verilişimizin qonağı HB Güvən Klinikasında fəaliyyət göstərən, Türkiyədə təhsil almış bariatrik və metabolik cərrahiyyə üzrə üst mütəxəssis uzman doktor Elşad Rızaevdir. Salam Elşad doktor, hoş gördük sizi. Salam, hoş gördük. Elşad doktor, günümüzün aktual mövzularından biri də köklükdür, artıq çəkidir. Və bununla bir çox mübarizə üsulları var, amma içərisində ən radikal və ən effektiv üsullardan biri də bariatrik cərrahiyyədir. İlk sualım belə olacaq ki, köklük nədir? Köklük hal-hazırda dünyada demək olar ki, önü alına bilməyən müasir həyat tərzi və qidalanmaqla bağlı insanların normal çəkisinin artması prosesidir. Təbii ki, bu kateqoriyalara bölünür. Köklüyün dərəcələri var. Buna dünyada standart kəlmə olaraq obezitə deyirlər, yəni piylənmə. Amma biz kimlərə obez deyə bilirik, yəni piylənmiş şəxs olaraq hesab edirik. Təbii ki, bu müəyyən hesablama sistemi vasitəsilə həyata keçirilir, amma qısaca desək, əgər bir şəxsin bədənində 20 kiloqram və onun üzərində artıq çəki varsa, bu artıq piylənmiş hesab olunur, köklük kateqoriyasına girir və artıq bu vücudda bir xəstəlik yarada biləcək prosesə dönə bilir. Yəni biz köklüyə sadəcə vizual görüntü kimi baxmamalıyıq, buna bir xəstəlik kimi baxmalıyıq. Əlbəttə ki, bəli, bəli. Elşad doktor, durmadan kök insanların sayı artır. Məsələn, müqayisə eləsək ki, tutaq ki, 30 il bundan qabaq insanların, yəni çoxluğu nəzərdə tuturam da, çəkisi və indiki dövür, təbii ki, günü-gündən bu rəqəm böyüyür. Artıq çəkidən əziyyət çəkən insanların sayı. Siz bunun əsas səbəbini nədə görürsünüz? Köklüyün əsas səbəbi müasir həyat tərzi və qidalanmaqdır. Müasir həyat tərzində fiziki aktivlik çox azdır. Qidalarımızın tərkibində isə kalori çoxdur, vitaminlər azdır. Az hərəkət, kalorili yeməklər bir şəkildə insanı artıq çəkiyə gətirib çıxardır. Bunun da səbəbi ondan ibarətdir ki, əgər bir insan gün ərzində istifadə etdiyi kaloridən artıq miqdarda kalori qəbul edirsə, vücud bunu yağ hüceyrəsinə çevirərək vücudda depolayır və hər keçən gün bu biraz daha artır. Nəticə itibarilə
bir müddət sonra artık həmin şəxs özünü köçəlmiş formada görür və təbii ki, bu ilerleyen zamanlarda ciddi problemlərə çevrilə bilir. Dərəcələrinə görə insanın vücudunda müxtəlif xəsarətlər yarada bilir bu proses. Eşət doktor, bayaq qeyd elədik ki, köklüyə biz sadəcə vizual görüntü yox, həm də bir xəstəlik kimi baxmalıyıq. Bəli. Niyə buna xəstəlik kimi baxmalıyıq? Ümumiyyətlə, təxminən 10-15 il bundan əvvəl obeziteyə, yəni köklüyə bir problem kimi baxırdılar. Yəni, bədəndə həyatımızda, belə deyim, müxtəlif xəstəliklərə səbəb ola biləcək bir problem. Amma son elmi araşdırmalar göstərdi ki, obezite köklük özü bir xəstəlikdir və yavaş-yavaş özündə xəstəliklər kompleksi yarada bilən bir xəstəlikdir eyni zamanda. Bu xəstəliklərə aiddir şəkərli diabet, yüksək təzyiq, qanda xolesterinlərin yüksək olması, ondan sonra vücudun artıq çəkisinə bağlı oynaqlarda problem, xüsusilə diz oynaqlarında müxtəlif diz oynağı xəsarətləri, yuxu apnesi dediyimiz gecə xorulamaları, hətta migren belə obezitənin deməli nəticəsində yaranan xəstəliklərdən biri hesab olunur. Hətta migren belə yarana bilir. Bəli, bəli. İrşad doktor, bu problemlər təbii ki, bu çox qabarıq bir problemdir və insanın həyat tərzini körlüyür, psixoloji cəhətdən insana zərbələr vurur açığı da. Yəni, məsələn, istənilən paltarını geyinə bilmirsən, yola çıxırsan, yeriyə bilmirsən, təng nəfəs olursan, dediyimiz o problemlər ortaya çıxır. Bəs bundan qurtulmağın üsulları, bax bu üsullar haqqında istərdim danışaq. Deməli, piyləmənin dərəcələri var. Birinci dərəcə, ikinci dərəcə, üçüncü və dördüncü dərəcə. Kateqoriya olaraq belə bölürük bunları. Bunu ümumi deyəcəm, çünki elmi dillə desəm çox insan başa düşməyəcək. Əgər sizin bədəninizdə 20 kilovanın üzərində artıq çəki varsa, bu birinci dərəcədir. Bəs onu necə təyin edəcək ki, tutaq ki, 20 kilogramdan artıq çəkisi var? Yəni, boyundan müqayisədə mi deyirsiniz? Nə edirik? Sadə bir tənlik var. Çəkisini bölürük boyunun kvadratına. Bu, deməli, bədən kütlə indeksiyası dediyimiz bir şeydən hesab, tənlikdən hesablanılır. Əgər 18-25 arasındadırsa, vücudumuzun çəkisi normaldır. 25-30 arasındadırsa artıq çəkili deyirik biz buna. 30 və üzərindədirsə artıq deyirik ki, köçəlmiş insandır bu. Köçəlmə xəstəliyində tutulub. Belə bir diaqnoz qoydur. Bunu obezitə deyirlər. Bunun da hesablamanın qaydası çəkimizi boyumuzun kvadratına bölürük. Yəni, əgər 30 və üzərində isə o zaman yəni, bu şəxsə biz 30-un üzərində 30 üzərində isə biz bu şəxsə obez, yəni piylənmiş xəstə diaqnozu qoyuruq. Və təbii ki, piyləmənin dərəcələrinə görə müxtəlif müalicə vasitələri var. Birinci dərəcəli, yəni 30-35 arasındadırsa bu dəyər birinci dərəcə deyirik. Buna adətən qeyri-cərrahi metodlarla müdaxilə olunur. Buraya aiddir idman və xüsusilə dieta və yaxud da son zamanlar yayılan mədə botoksu prosesi var. Sonra mədə balonu prosesi var. O qeyri-invaziv metodlar hesab olunur. Onlar tətbiq olunur. Amma 35 və üzərindənsə təbii ki, xəstə demək olar ki, sadəcə cərrahi müdaxilədən fayda görə bilir. Eşət doktor, bariatrik cərrahiyyə, bayaq qeyd elədim ki, çox geniş yayılıb hal-hazırda və bir çox insanlar hətta heç bədən kütlə indeksi 30-a çatmayıb, amma yenə də bu üsula müraciət eləmək istəyirlər. Təbii ki, professional həkimlər daşındırır xəstələri bu fikirdən. İcazə vermirlər ki, bədən kütlə indeksi 30 olmamış, yəni xəstə əməliyyat olunsun. Amma bariatrik cərrahiyyənin bu köklükdə rolu nə dərəcədədir? Bariatrik cərrahiyyə ümumiyyətlə yeni bir cərrahiyyə deyil, uzun müddətdir tətbiq olunan bir cərrahiyyə növüdür və özünü təsdiqləmiş bir cərrahiyyə növüdür. Və köklüyün ikinci və xüsusilə üçüncü dərəcələrində artıq digər saydığım metodlar heç bir əhəmiyyət kəsb etmir, dieta və idman. Həmin şəxslər dieta və idmanla məşğul olsalar da çəki atırlar, təkrar yerin çəki yığırlar. Çəki atıb təkrar yerin çəkinin yığılması metabolizmanı, yəni vücudun enerji yandırma qabiliyyətini daha da pozur. Və onlar gedərək çəkilərin artıq önünü ala bilmirlər və çəki getdikcə daha da katastrofik bir səviyyəyə gəlib çıxır. Bu zaman sadəcə bu xəstə qrupu bariatrik əməliyyatlardan fayda görə bilir. Digər əməliyyatlar sadəcə maliyyə və vaxt itkisi hesab olunur. Yəni. Eşət doktor, bu fayda bir dəfəlik faydadır mı, yoxsa sonra xəstə başqa bir problemlərlə üzləşə bilər? Deməli, bariatrik cərrahiyyədə, bu cərrahiyyə kateqoriyasına daxil edilən pasiyentlərdə köklük
artıq o qədər ciddi problemlər yaradır ki, və o qədər gələcəyə doğru ciddi fəsadlar yarada bilər ki, bu zaman cərrahiyyə düşünülür. Yəni, cərrahiyyə təbii ki, bir müdaxilədir, onun özünə görə uyğun riskləri var, əlavə təsirləri var. Amma bütün bunlar nəzərə alsaq və köklüyün verə biləcəyi zərərləri nəzərə alsaq, əməliyyatın riski və yarada biləcəyi əlavə təsirlər köklüyün yarada biləcəyi problemlərdən qat-qat daha azdır. Ona görə ən təsir edici müalicə vasitəsi bariatrik cərrahiyyə hal-hazırda da geniş tətbiq olunur, gedərək artır. Niyə artır? Səbəbi ondan ibarətdir ki, artıq bu əməliyyatlar müasir texnologiyayla tətbiq olunur, laparoskopik üsulla tətbiq olunur. Düşünün, biz pasiyenti 150 kiloluq, 200 kiloluq pasiyenti kiçik dəliklərlə, 1 santimetr dəliklərlə girib müdaxilə edib əməliyyat edirik. Və əməliyyatdan sonra pasiyent 6 saat sonra qalxıb gəzir, axşam suyunu, çayını içir, səhərsi gündə evə göndəririk. Bir gün qalır cəmi stasionarda. Bəli, cəmi bir gün qalır. Belə müasir səviyyədə tətbiq olunan bir cərrahiyyədir. Komfortlu bir cərrahiyyədir, qorxulacaq bir əməliyyət deyil. Risk dərəcələri də gedərək daha azalır, çünki bu cərrahiyyə yeni cərrahiyyə növüdür. Gedərək daha ətraflı öyrənilir və müasir tibdə də bilirsiniz, yəni bir tətbiq başladı mı, onun texnologiya ilə təmin edilməsi prosesləri də başlayır firmalar tərəfindən. Hal-hazırda mükəmməl texnoloji vasitələr var və bu vasitələr vasitəsilə biz pasiyentlərə daha az zərər verərək bu əməliyyatları icra edə bilirik. Elşad doktor, sual bir qədər də açıqlamaq istəyirəm. Tanıdığım bir neçə insan var ki, bariatrik əməliyyat keçirdi. Amma təəssüflər olsun ki, məsələn, xəstənin şikayətləri nə oldu? Deyir ki, məsələn, artıq üstündən 4-5 il keçib. Amma deyir ki, hələ də müəyyən bir qida qəbul edərkən bir az diskomfort olur mədənin ayəsində. 5 il keçibsə artıq bu normallaşmalıydı. Və yaxud da deyir ki, məsələn, bir dəfə ət çəkən maşından ət bir dəfə keçibsə, onu qəbul edərkən mədəmdə ağrı olur. Yəni, bu kimi problemlər yaranır. Yəni, bu əməliyyətin texnikasına mı bağlıdır, yoxsa bariatrik cərrahiyyədən sonra belə bir hallar müşahidə oluna bilər? Deməli, bu iki halda baş verə bilər. Ya əməliyyətin texnikasında problem var, ya o şəxsin günlük qidalanma rejimində həqiqətən də problemlər var. Bizim də başımıza gəlir, biz də qarşılaşırıq belə vəziyyətlərlə. Pasiyent 3 ildə əməliyyat olunub, gəlir ki, bəs 2 aydır mədə ağrı şikayətim var, keçmir. Sorğulayırsan ki, görürsən ki, normal bir insan belə, bunun günlük qidalandığı qida rejimi ilə qidalansa, normal insanlar da belə qastrit yarana bilir yəni. Onun ötürü belə olan hallarda pasiyentə müvəqqəti mədə qoruyucu dərmanlar təyin edirik və onun qidalanmasına, diqqət etməsinə söyləyirik. Bu şəkildə adətən bu şikayətlər keçib gedir. Amma cərrahi problemə bağlıdırsa, bunun sadəcə müalicəsi cərrahi metoddur və bir cərrahi metod vasitəsilə bu pasiyenti bu vəziyyətdən çıxartmaq mümkündür. Çünki dediyim kimi, müasir də olsa artıq geniş şəkildə öyrənilməyə başlayıb bu cərrahiyyə və hər cür bir xəstəyə müdaxilə edib onu vəziyyətdən çıxarda bilirik. Elşad doktor, bariatrik cərrahiyyə elə bir cərrahiyyə növüdür ki, bayaq dediyimiz ki, bu radikal bir üsuldur və pasiyent həqiqətən də bundan fayda görür və kifayət qədər də çəki ata bilir. Amma praktikada da belə bir şeylər, hətta məşhurlar arasında belə bir vəziyyətlər müşahidə olundu ki, növbəti dəfə yenə də pasiyent kökəldi. Artıq çəki yenə də qayıtdı öz yerinə. Bax, bu əməliyyata mı bağlıdır, əməliyyətin texnikasına mı bağlıdır, yoxsa pasiyentin həyat tərzinə mi bağlıdır ki, yenidən artıq çəkisi qayıtdı? Deməli, bu insanlar yemə vərdişləri ciddi şəkildə pozulmuş insanlardır. Yemə vərdişi nədir? Biz səhər-səhəri qəlyan altıda durub sadəcə 2-3 şokoladla və ya şirniyyatla çay içib işə gediriksə, işdə də günorta yeməyinə qədər durmadan atışdırmalar ediriksə, günorta yeməyi yedikdən sonra təkrar axşam yeməyinə qədər yenə atışdırmalarla məşğul olsa, deməli, bizim qidalama rejimimiz pozulub. Bu, düzgün qidalanma deyil. Düşünün, yəni, orqanizmin nəyə ehtiyacı var? Orqanizmanın enerjiyə ehtiyacı var. Çünki sizin günlük fəaliyyətiniz bütün hüceyrələrin ümumi fəaliyyəti sayəsində baş verir və o hüceyrələr sadəcə enerji ilə qidalanır. Və o hüceyrələrə günlük standart bir enerji lazımdır. O enerjinin üstünə çıxmamalıdır sizin onlara gedən enerji. Biz enerjini sadəcə qidalanma vasitəsilə alırıq həmin hüceyrələrə və gün ərzində biz bunu qəbul edirik.
Eğer gün ərzində aldığımız enerji, buna kalori deyirik, kalori artıq miqdardadırsa, hüceyrələr bunu tamamen depo şəklində çevirir. Yəni, ehtiyat depo şəklində çevirir. Bunu da hüceyrələr həmin o enerjini yağa çevirmək vasitəsilə həyata keçirir. Və hüceyrələrdə artıq miqdarda yağlar toplanmağa başlayır. Bu da pasiyentin vücudunda ümumi piyilənmə şəklində görünür, makroskopik şəkildə, kənarda. Və getdikcə hər keçən gün alınan artıq kalorilər vücudda yağa dönüşür və şəxs getdikcə kilo almağa başlayır. Bir müddət sonra artıq çoxlu kilo aldıqdan sonra o obez kateqoriyasına girir, piyilənmiş pasiyent kateqoriyasına girir və bundan sonra artıq o çəkinin atması ilə məşğul olsa da təbii ki, bunu bacara bilmir, çünki vücudun enerji yandırma qabiliyyəti artıq pozulmuş olur, vücudun enerji yandırma qabiliyyəti xəstələnmiş olur, bir neçə müalicə vasitələrini istifadə etsə də buna nail ola bilmir. Artıq həmin vaxt cərrahi proses həyata keçirilir. Yəni demək ki, Elşad doktor, bariatrik əməliyyatdan sonra insanların psixoloji durumu da normal vəziyyətdə olmalıdır ki, yenidən əmin o pis vərdişlər yenidən geri qayıtmasın. Əlbəttə ki, Hipokratın gözəl bir sözü var, deyir ki, bir xəstəni müalicə etməmişdən əvvəl ondan soruşun, sizi xəstə edəcək, xəstə edən şeylərdən vazgeçməyə hazırsınızmı? İlk öncə onu soruşmaq lazımdır. Xüsusilə bu bizim obez xəstə kateqoriyamıza daxildir. Yəni günlük hamur yer yeməkdən, günlük kola içməkdən, cipsilər yeməkdən və s. kalorlu şokoladlar yeməkdən vazgeçməyə hazırsınızmı? İlk öncə bunu verim, bu sual vermək Bu sanki spirtli içkini və yaxud da pis vərdişləri tərgitmək kimi bir vəziyyətə oxşuyur. Bəli, o halda onlar biraz tərəddüd edirlər, çünki onu bacarmırlar. Amma biz onlara deyirik ki, biz sizə bir prosedura yerinə yetirəcəyik, siz asanlıqla o vərdişlərinizdən əl çəkəcəksiniz və sağlam bir həyata qovuşacaqsınız. Doğrudan da onlar əməliyyat qərarı verdikdə, əməliyyatdan bir müddət sonra bizə haqq verirlər ki, doktor, siz çox haqlıydınız. Biz daha əvvəl bacarmadığımız şeyi bu əməliyyat vasitəsilə artıq bacarırıq. Az yeyirik, ürəyimiz çox yemək istəmir və az yeyirik, doyuruq. Yavaş-yavaş da çəkimiz gedir, özümüz də çox xoşbəyət. Bilirsiniz, bu əməliyyatlar sadəcə pasiyentlərə az yedirtməklə məhdudlaşmır. Vücudumuzda bir hormon var, adı qrelindir. Bu qrelin hormonuna iştah hormonu deyirlər. İştah hormonu bir insanlarda beyni ələ keçirmiş vəziyyətdə olur və onlar iştahlarına tabi vəziyyətdə gəzirlər günün 24 saat. Görəsən, biz bu hormona müdaxilə edə bilirik mi bu əməliyyat vasitəsilə? Bəli, necə edirik? Bu hormon sadəcə mədə bağırsaq sistemi üzrə ifraz olunur, qrelin hormonu, amma sadəcə 60% mədə kisitmə əməliyyatında çıxartdığımız mədənin yuxarı hissəsində hazırlanır. Əməliyyat vasitəsilə biz həmin hissəni çıxartdığımıza görə o insanların əməliyyatdan sonra iştahı 60% azalır, mədənin də həcmini kisitdiyimizə görə yemə porsiyonları azalır, az iştahla az yiyib doyurlar və vücuda gedən günlük kalori normaya döndüyünə görə yavaş-yavaş depolanmış yağlar da əriyir və normal vücud quruluşuna təxminən bir il ərzində qovuşmuş olurlar. Demək ki, Elşad doktor, bariatrik cərrahiyyə sadəcə mədənin kəsilib atılması kimi baxılmalıdır, həm də psixoloji dəstək kimi baxılmalıdır ki, artıq insanda o iştah yaranmır, əvvəlki iştah olur. Əlbəttə ki, köklük sadəcə bir vərdiş deyil, köklük eyni zamanda hormonal bir xəstəlikdir. İştah hormonunun beyin qabığını ələ keçirməsi prosesidir. Biz həmin o iştah hormonuna da əməliyyat vasitəsi ilə müdaxilə edə bilirik. Nə edirik? Hazırlanan o hissəni kəsirik və o hormonun miqdarını azaldırıq və o hormon artıq vücudu ələ keçirməkdən avtomatik vaz keçir. Minnətdaram Elşad doktor, çox təşəkkür edirəm. Həqiqətən də düşünürəm ki, çox yaxşı tövsiyələr verdiniz və həqiqətən də bariatrik cərrahiyyənin məğzi nədən ibarətdir, onu tamaşaçılara çatdıra bildiniz. Minnətdaram sizə. Hörmətli tamaşaçılar, bugün biz bariatrik köklükdən və bariatrik cərrahiyyənin köklükdə rolundan danışdıq və bir daha qeyd etmək istəyirəm ki, verişimizin qonağı HB Güvən Klinikasında fəaliyyət göstərən Türkiyədə təhsil almış bariatrik və metabolik cərrahiyyə üzrə üst mütəxəssis uzman doktor Elşad Rzayev idi. Hər həftənin birinci, üçüncü, dördüncü günləri saat 12-də bizə baxmağı unutmayın. Öncə səhətimiz.